sözlere göre. Güzel günümüz olsun. Ben burada sahabat bir saat sayarım yoksa yok. Bilmiyorum. Bence anlama. 003 ben love you. Спасибо, Rafael. Çok değersen ben izleyirsen sen. Çok sağ ol user. Yakşıyam. Yakşı olasız. Güzellik nece sakşan burnunuz hanım her adamda iki defeden böyle güzel. Ben razı değilim eyvallah. Ben inan Allah elacım olsa ayda ele bilirden diş hekimiyim yok. Alın göz etrafı botoks, full botoks sayılı. Yüz azeyne eliyorum. Salam, salam. Привет, Владивосток. Привет. Hansi firmayla? Botulax. Botulax da var, Disport da var. Nereden gördüm, nereden sevdim. Allah Allah. Можно украсить. Спасибо, Фарук большое, спасибо. Böyle Bakı'da yaşıyorum. Selam, selam. Ne arzuda? Böyle mimika yerinde kalır yani, problem yoktu. Dedim ki arzum dişimin ağır. Dişim. Ya. Спасибо, Samir. Çok sağ olun. Teşekkür ederim. Geçen günümüz olsun. Podyezdin kabağında yatacaksan. Ya, niye yatırsan podyezdin kabağında? Çok sağ ol. Ты можешь убежать. Куда я могу убежать? Ünvanımız Azadlık metrosunun yanında salon var. Sadece olarak nömre verebildiği yazabilirim. Ora çok sağ ol. İki adam. Çok sağ ol, hoş sözlere göre. Nömrə verə bilərəm. Salon nömrəsidir. Siz əlaqə saxlayıb yazıla bilərsiniz. Nömrə verirsən də, hə? Yox. Birinci kosmetolog. Da neyinim, direktə yazım. Ты вынуждена быть такой красивой. Ой, Фарух. Да, вынуждена была. Не, elə kı yox. Yuxardakı kı. Bu kı, bu kı. Bak buradan, bak belə yaz. Hı. Salam, necəsiz? Çox sağ olun, Murad. Yaxşıyam. Bəli, lazer edirəm. Bu, yenə? Yes. Bir də izləmirsən mən. Ya, bir də bas, bakım çıxır ki. Öyləndik. Öz nömrənizi verər bilərsiniz. Yox, nömrəmi vermirəm. Sonradan Yox, lazer qiymətləri deyə bilərəm, amma biz xanımlara ancaq lazerdə xidmət göstəririk. Şirek, salam. Necəsən? Yox, biz ancaq xanımları lazer edirəm, kişiləri lazer etmirəm. Anladım, Səmir, problem yoxdur. Subay olsaydınız yaxşı olardı. Nə, necə ediniz ki, subay olsaydı? Siz də yaxşı olun, Şirek. Bu cür yaraşıqlı oğlansan, Şirek nədə qoymuşsan? Salam, üz üçün çistika edirsiniz. Bəli, kişilərə də üçün çistika edirəm, pasiyentdə də. Nə fərqi var ki? Опять встретились. Да. Опять встретились. Салам. Алдым ба? Вот и шекелер язылма.
mübarek sen. Yukkasını bir tane takip et, her hızda yüreğim partladı. Yok, nümre vermiyorum. Ben salon nümresini yazdım. Yani lazım olsa. Yok, ben lazeri kabul etmiyorum ama çistka eliyorum. Çok sağ olun, güzel gününüz olsun. Haydi hatta böyle blöz. Çok sağ olun, yakışıyor. Вы русский знаете? Üstünde. Bahalı kaçtığında var. Bizde kişiye ait üz kulluğu var da, çistka var. Mən çistka eləyirəm, üz prosedurları şişlər belə gəlirlər, başqa cür yox. Əvvəl lazer edirdik, edirdim daha doğrusu, uşa etmirəm. Uzun koftalar giyinir, xoşlamadır, bədən. Nə tez gedirik, Sevo? Nasıl yoxdur, elə giyinir. Hə? Yaxşı. Çoxdur bacı nəfsi var, çoxdur, səndə bacı. Allah özü kömək olsun, üstümüzdəki nəfsi götürsün, nə edə bilərik ki?